Demək üçün mənim sonda istəyərdim bir mövzunda danışaq. Qısa da olsa bu vaxt münasibətinizi öyrənim. 7 fevral 2024 növbədən kənar rezident seçkiləri ilə bağlı. Belə ki, indi məlumat yayıldı ki, artıq Yeni Azərbaycan Partiyası 50 min seçici imzasını MSK-ya təqdim edib və bu namizədliyini verənlərin də sayı günü-gündən artır. Əksəri də elə adamlardır ki, vallahi bunu öz məhəlləsində tanımırlar, amma prezident olmaq istəyirlər, namizədliyini verirlər. Ümumiyyətlə, bu seçkiyə münasibətinizi... Mən sizi əmin edim ki, sizin dediyiniz adamlar sabah Azərbaycan Aerokosmik Agentliyi Mars'a uçuş proqramını elan etsəydi, Mars'a uçmağa namizəd olacaqlar ki, biraz pul alsınlar. Bu namizədlərin çoxsu, mən indidən deyirəm, Mərkəz Seçki Komissiyasından pulu alacaqlar, seçki kampaniyası sonra qaytarmayacaqlar. Sonra Məzahir müəllim düşəcək bunların dalınca ki, pulu qaytarın. Başımıza gəlib. Bunlar deputat seçkilərində də görmüşük, parlament seçkilərində də görmüşük, digər seçkilərində də, bələdiyyə seçkilərində hətta təbliğat, təşviqat kampaniyası üçün dövlət büdcəsindən pul alıb qaytarmayanlar var. Bəli. Vermirəm, deyir, yoxdur pulum. Bax, belə adamdır. Amma bu seçkilərə biraz ironik yanaşmağın tərəfdarı deyiləm. İstənilən halda siyasi aktivlik gözəl şeydir. Məsələn, 65 yaşlı bir xanım var, deyir, dünya elminə töhfələr verməklə məşğulam, mən hələ tanımıram bunu, onu qatılıb, nəyə? Qatılsın, özünü sınasın. Burada iki versiyə əsas müzakirə olunur sosial şəbəkədə. Hakimiyyət bilərəkdən zəif namizədləri irəli sürür ki, güclü namizədləri qatılmasın. Elə güclü namizəd var ki? Dedim axı, zəif namizədləri irəli sürür ki, güclü namizədləri qatılmasın. İki, hakimiyyət bilərəkdən bunu edir ki, seçkilər haqqında bax belə ironik, lağlağı təəssürat yaratsın. İkisi də yanlışdır. Niyə? Sosial sifariş deyilən bir anlam var. Sosial sifarişdən qaçmaq mümkün deyil. Məsələn, Liviyada sosial sifariş, Qəzzafi hakimiyyəti, Liviya pul da versə, insanlar diktaturadan bezmişdilər. Azərbaycanda diktatura yoxdur. Birisi nə yoxdur? Biri durur səhər, qaynanası buna çay süzmür, gəlir Facebookda yazar, rədd olsun diktatura. Həbs olunur mu? Yox, biz görübsüz o. Facebook'u oxuyursunuz da, qan iyisi gəlir Facebook'dan. Yani. Amma həmən Facebook'da o qan iyisi gəldirənlər Instagram'da paylaşdıqlarına baxın onların. Güllü Gülistan, Quba, gedincəsini öz qardaş bacılarımızdır, lap yaxşı, vətəndaşımızın rifahıdır. Amma görüntü var da, Facebook, sosial həyat var. Və məsələ də budur, bax, məsələm, insanlar yazır, xüsusilə jurnalist camiyəsində bu geniş yayılır. Avtobuslardan şikayətnamələr ərzahal səhər saatlarında xüsusilə. Amma həmən adam sonra maşın alır və maşın tıxaclarına şikayətlənən topa tutur. Sən kimsən, mən maşın almışam vs. Yəni, söhbət bundan gedir. Hakimiyyət qətiyyən maraqlı deyil ki, zəif namizədlər olsun. Qətiyyən bunu istəmir. İsa Qəmbər özü qatılmadı. Kimsə onu vadar eləyə bilərdim. Siz təsəvvür edə bilərsiniz, İsa Qəmbərə kimsə təzyiq eləyə bilsin. Yox. İqbal Ağazadiyə təzyiqi ağlınıza gətirə bilərsiniz. Yox. Sərdar Cəlaloğluya, mənim çox hörmətim olan adama. Mümkündür Sərdar bəyə kimsə desin ki, sən seçkilərə qatıl. Mümkün deyil. Mir Mahmud Fəttayevə və digərlərinə. Bəlkə Cavanşir Quliyev kimsə öyrədib ki, sən cənab prezidenti dəstəklə. Xeyr. Mümkün deyil. Yəni, bunlar elə bir insanlardır ki, bunlara təzyiq, bunları ələ almaq, bunları nəsə demək mümkünsüz bir şey. Çünki şərəfli insanlardılar. Bunlar ona görə qatılmırlar ki, ona görə yox ki, uduzacaqlarından qorxurlar. Yox. Bunlar hakimiyyətin etdiyini görürlər. Prezidentin etdiyini görürlər, ona görə deyirlər, mən onu dəstəkləyirəm. Sosial sifariş dediniz. Sosial sifariş, cəmiyyətin sosial sifarişi birisi seçkilər deyil. Cəmiyyətin sosial sifarişi hər şey güllü gülüstan olsun. Sosial sifariş nədir? Soyuducumu açanda ora dolu olsun. Sözümü dövlət eşitsin. Hüququm qorunsun. Rüşvət olmasın. Korrupsiya olmasın. Sakit ölkədə yaşayım. Yaşayım, rifahım da yüksək olur. O demək ki, o sakit ölkə Şimali Koreya kimi. Yox, elə sakitlik bizə lazım deyil. Normal, demokratik cəmiyyətdə yaşayım. Demokratik cəmiyyət dərhal gətirilmir. Mən bu sözümü qəbul etməyəcəklər, sən hakimiyyətin adamısan. Məni hissləndirən demirəm, güldürən bilirsiniz nədir həmişə. Elə ki, başlayıram sözün düzünü deməyə, deyilə sən hakimiyyətə satılıbsan. Yaxşı, satılmışam. Tamam da, satıldım. Satılmaq feili nə deməkdir?
alınmaq deməkdir, düzdür. Yəni mən satılmışamsa, deməli kimsə məni alıb. Düzdür, səhv eləmirəm ki? Düz. Yaxşı, hanı o pul? Mülahisəm demişkən, pişik budursa ət hanı. Mən buradayamsa, mənim xəbərim yoxsa satılmışam, bu necə olur? Bu fikirləri boş verin. Yox, boş vermirəm. Bilirsiniz, bizdə bəzi siyasətçilər və jurnalistlər var. Gecə gündüz sosial şəbəkədə yağlayırlar bunları. Bu da deyir, əşi, mən onlara fikir verir. Elə fikir verirsən ki, çatlayırsan irsindən. Amma yalan danışdığına görə söylürsən sən. Yalan danışmadı, nə ölüm itim daxı, yalan danışmadı. Bu hakimiyyəti dəstəkləmək üçün yalan danışmaq lazımdır, yox. Xeyr. Müxalifət yoxdur deməklə müxalifət, biz tanır deyilik ki, işıq olsun deyən ki, hər yan işıqa bürünsün. Yox. Dediyim kimi, bu namizətdə bəli, tragikomik təsir bağışlaya bilər. Razıyam. Amma aralarında layaqətli insanlar var. Var, var, var. Qatılsınlar, bəli. İştirak eləsinlər, təcrübə toplasınlar, özlərini sınasınlar. Demokratiya addım addım olur. Bu dəfə alınmadı, gələn dəfə alınacaq. Mən məsələn çox İstəyirdim, Hafiz Hacıyev qatılsın, qatılmadı, məni pərişan elədi. Onun ki, maraqlı ikinci namizəd var. Yəni, ütülü cümləsiz danışır, hamını qırmaqla hədəliyir filan, amma pis adam deyil, Hafiz belə deyil. Hafiz müəllim, elə buradan da salamlayaq. Hafiz müəllim dedi ki, öz ifadəsi, fikri belə oldu ki, yəni, məni deyirdilər ki, mən qatılıram, radikal müxalifət. Mənə görə namizədliyini vermək istəmirdi. İndi mən vermirəm, gəlsinlər, versinlər görək. Ya da o elə də olmaz da. Hafiz mən biraz barıtını çox elədi. Radikal müxalifət məsələ mən düşünmürəm ki, İqbal Ağazadə Hafiz Hacıyevdən zəif siyasətçidir. Qətiyyən. Qətiyyən düşünmürəm. Elə. Əksi, tam əksidir. Amma prezident seçkiləridir. Qoy qatılsınlar. İndi namizəd düşünün yoxdur. Nə deyəcəklər? Hakimiyyət əlindən gələni etdi ki, diktatura yaratdı ki, namizədlər olmasın. Namizəd var da indi. Var, elədir. Yo, İqbal bəy, siz də verin. İqbal bəy, Ümid Partiyası yəqin məlumatınız var da, cənab prezident. Bəli, Ərəstun Oruclu məsələn namizədliyini verdi. Dünən. Nə yaxşı, versin, burada qeyri-adi heç nə yoxdur. Versin, normal prosesdir. Hər kəs açıqdır, qapı açıqdır. Buyurun, gəlin, özünü sınır. O ayrı məsələdir ki, oğluna toy eləsə 50 nəfərin gəlməyəcəyi adam 50 min səs toplamaq arzusundadır. Olsun da, hər kəs uçmağı arzulayır. Bunlar da arzulayırlar ki, mən uçacam. Bəlkə uçdu.